Kanal 13-ə müraciət edən Azər İsmayılov qızı Zəhra İsmayılovanın sağlıq problemlərində danışıb. 3 yaşlı Zəhrada anadan gəlmə çanaq budunun displaziyası xəstəliyi var. Atası Azər deyir ki, Zəhra artıq 3 ildir ki, müalicə alır, hal-hazırdasa 3 saylı sabunçu xəstəxanasına yatır. Zəhranın illərdir müalicə almasına baxmayaraq, hələ heç bir müsbət nəticə əldə olmayıb. 3 yaşı var uşağın, bugünə qədər müalicə olunur. Müalicənin xeyri yoxdur. Həkimlər əməliyyat deyirlər. İki tərəfli olma çıxıq olur. Bir də orada həkimlərin dediyinə görə qığırdaq deyilən şey var, o əmələ gəlmir. Onda əməliyyat eləmək lazımdır. Əməliyyata 4-5 min arası pul istəyirlər. Ona da gücüm çatmır, heç bir yerdə işləmirəm. Uşaqla bağlı bankda şubaşmısınız? Bəli, açdırmışaq. Respublika bankda. Uşağın ad familiyası nədir? İsmailova Zəhra, Azər qızı. Deməli, bu xəstəxanalarda yatıb da uşaq? Bəli, 3 yaşına qədər müalicə alınıb xəstəxanada. Müalicənin demək olar ki, hələ heç bir xeyri yoxdur. Xeyri yox? Yox. Həkimlərin deməyinə görə əməliyyat olunmalıdır. Hal-hazırda xəstəxanada yatır? Bəli, hal-hazırda sabunçu xəstəxanasında, 3 saylı xəstəxanada yatır. Bəli, əlinə kips qoyulmalıdır, bir də daşdan asılmalıdır. Hər həkim bu iki formada müalicə alınsın, sonra operasiya olunacaq. Buna görə dövlət qulluqçularından, onun imkanlı şəxslərdən xahiş edirəm, bana kömək etsinlər, uşağı əməliyyat elətdirim, uşağım sağalsın.